İşte fasilə zamanı çayla içdiyim şokoladın tərkibində etil spirtinin olması diqqətimi çəkdi. Bir çoxumuza məlumdur ki, etil spirti həm yanacaq, həm də dezinfeksiya edici maddə kimi istifadə olunur. O zaman belə bir sual yaranır. Tərkibində etil spirti olan qida məhsulları orqanizmimizə zərər verə bilərmi? Etil spirti qida üçün olan spirtdir. Qida sənayesində istifadə olunan bir spirtdir. Əlbəttə, müəyyən yerlərdə ola bilsin ki, bir yanacaq kimi də istifadə olunsun. Yanan bir materialdır. Etil spirtinin qida spirti olaraq qida sənayesində istifadəsi qadağa olunmur. O cümlədən şokolad istehsalında ola bilər müəyyən şokolad növlərində istifadə olunsun. Onun orqanizmə, xüsusən şokolad istehsalında onun kimi çox kiçik bir miqdarda orqanizmə heç bir zərəri yoxdur. Etil spirtinin adıyla oxşarlıq təşkil edən metil spirti isə qida üçün nəzərdə tutulmuyub. Texniki spirt var, buna metil spirti də deyirlər. Bu da həm yanacaq kimi istifadə olunur, həm də digər sənayədə istifadə olunur. Və bu spirtdən də çox təəssüflər ki, olsun ki, bəzən insanlar, yəni alkoqol arudə olmuş insanlar istifadə edirlər və əlbəttə həyatlarını yarımçıq qoyurlar. Belə spirt əlbəttə insanları zəhərləyir və tez həyatını dəyişir. İnternetdə etil spirtini araşdırsaq görərik ki, şirniyyat və xəmir məmulatlarında istifadə edilən ətirli vanil mahiyyəti daşıyır. Etilin alınması üçün əsasən şəkər qamışı, çuğundur, qarxıdalı və arpa kimi dənli bitkilər xam mal kimi istifadə olunur. Ancaq hər şeyin çoxu zərərdir prinsipini əsaslanaraq onu da qeyd edək ki, etil spirtinin də qədərindən artıq istifadəsi qara ciyərin zədələnməsinə səbəb ola bilər.